Hörmətli teleinternet dinləyicilərinə növbəti görüşümüzdə məmnunluğumuzu bildiririk. Bugün sizinlə qarşılıqlı həm söhbətimiz olan mövzu Gürcüstanda idarə etmə sistemində milli azlıqların mövqeyi məsələsidir. Məlum olduğu kimi Gürcüstan dövlətinin baş nazirliyi aparatında milli azlıqların vətəndaşlıq bərabərlik hüquqlarından dövlət idarə etmə sistemində mövqeyi, inteqrasiya olunmaları və informasiya məkanına məlumatlandırılması məsələsi, strategiyası, planı qəbul olunmuşdur. Bu məqsədlə Gürcüstan dövlətinin baş nazirliyi milli azlıqların vətəndaş bərabərlik hüquqları ilə bağlı 17 avqust 2015-ci ildə qəbul edilmiş vətəndaş bərabərliyi strategiyası və inteqrasiyası planının 2015-2020-ci ildə illər arası qəbul edilmiş planlı proqram layihələrinin yerini yeni mərhələdə mövqeyi məsələsi necə yerinə yetirilməsi müzakirə mövzusu olmuşdur. Qəbul edilmiş yeni sənədin ölkəmizin ayrı-ayrı bölgələrində tam real olaraq milli azlıqların həyatına şamil edilməsi və tanış olmaları, həyata keçirilməsi ilə bağlı idarə etmə sistemində milli azlıqların mövqeyi inteqrasiya məsələləri üzrə Dövlət Baş Nazirliyinin aparat rəhbəri Tinatin Qogeliyani hesabat vermişdir. Belə ki, xanım Tinatin sözü gedən məsələnin 4 əsas istiqamətdə həyata keçirilməsini. Birinci, milli azlıqların nümayəndələrinin vətəndaş və siyasi məsələlərdə fəal iştirakı. İkinci, milli azlıqların sosial-iqtisadi bərabərliyinin təşkili imkanlarının formalaşdırılması. Üçüncü, milli azlıqların keyfiyyətli təhsil sistemini dövlət dili səviyyəsinə qaldırmaq. Dördüncü, milli azlıqların milli mənəvi dəyərlərinin tolerantlıq səviyyəsinin qaldırılmasının vurulamışdır. Bu məqsədlə, Dövlət Baş Nazirliyinin aparat rəhbəri Tinatin Qogeliyani 3 bölgənin milli azlıqların kompakt yaşadığı məkanların, yəni Samxet Zavaxeti, Kvima Kartli və Qaxetiya Qubernato aparat işçilərinin milli azlıqlarının qəbul edilmiş planlı proqram istinad edərək birgə müşavirəsini keçirmişdir. Müşavirənin çağırılmasında əsas məqsəd konkret olaraq Qubernator aparatında milli azlıqlarla bağlı şuranın yaradılması, milli azlıqların dövlət qulluğunda çalışanlardan savayı digərlərinin hara getmələri və məşğuliyyəti haqda monitorluqlar keçirərək regional səviyyədə öyrənilməli, həmçinin fəal sürətdə araşdırma aparılmalı dövlət proqramının və regional hesabatını verməsini məsələsi diqqəti çəkmişdir. Tinatin Qogeliyani milli azlıqların nümayəndələrinin nəinki yerli özünü idarə etmə, həmçinin mərkəzi idarə etmə sistemində səviyyəsində həyata keçirməyi vurğulamışdır. O müşavirədə bildirmişdir ki, milli azlıqların yerli özünü idarə etmə orqanlarında kifayət qədər nümayəndələri var, amma mərkəzi dairələrdə milli azlıqların nümayəndələri çox deyil. Belə ki, milli azlıqların kompakt yaşadığı bölgələrdə müqayisəli faktla gəl biz fikir versək, deməli, Tinatin xanımın dediyi kimi aşağıda biz bölgələr üzrə milli azlıqların nümayəndələrinin nə qədər deməli, çalışdığını biz tam görə bilərik. Belə ki, Samxeti, Zavaxeti bölgəsində 211 nümayəndə yerli özünü idarə etmə orqanlarında və regional səviyyədə çalışır və bu göstərici pis deyil. Kvimo Kartli bölgəsində bu məsələ üzrə vəziyyət olduqca aşağı və acınacaqlıdır. Yəni, yerli özünü idarə etmə və regional səviyyədə çalışan deməli, milli azlıqların sayı cəmi 35-dir. Və Qaxetiya bölgəsində isə bu rəqəm 229 nəfər təşkil edir ki, yəni ora daxildir, deməli, Laqadeyx, Sagarejo, Telavi rayonlarında yaşayan kompakt milli azlıqlar və həmçinin onlarla yanaşı digər azsaylı deməli, kisitlər, avarlar, başqaları, başqa milli azlıqlar daxildir.
Tbilis şəhərində isə milli azlığın nümayəndələri yerli özünü idarə etmə orqanlarında təmsil olunmur. Tbilis meriyasında cəmi 13 nəfər milli azlıqların nümayəndələri müxtəlif rəhbərlik vəzifələrində çalışırlar. 2012-ci il parlament seçkilərində deməli parlament deputatı titulunu alan 7 nəfər milli azlığın nümayəndəsi olmuşdur ki, bunun da 3 nəfəri azərbaycanlı olmuşdur ki, Mağnul rayonundan idi. Tinatin xanım deməli Gürcüstan Dövlət Daxilişlər Nazirliyində çalışan milli azlıqlarla bağlı da qeyri-rəsmi açıqlamasını bildirmişdi. O bildirmişdi ki, deməli Gürcüstan Daxilişlər Nazirliyində çalışan milli azlıqların sayı milli azlıqlar üzrə 456 erməni, 238 azərbaycanlı, 143 rus, 62 asetin və 37 kürt çalışır. Onda bu adı bu deməli bu azsaylı millətlərdən olan göstərilən rəqəmlər Tənatin xanımın özünün ifadə etdiyi kimi orada işə götürüləcək milliyyəti nəzərə alınmır və ona görə də qeyri-rəsmi rəqəmlər hesab olunur. Eyni zamanda Tinatin Qoqliani təhsil sahəsində milli azlıqların nümayəndələrinin necə çalışmaları ilə bağlı vurğulamışdır ki, deməli milli azlıqların Gürcüstan Daxilişlər Nazirliyində və elə də digər ona müvafiq qurumlarda çalışmaları çox aşağı səviyyədə, hətta yox dərəcəsindədir. Yəni Tinatin xanımın dediyinə görə müşavirə zamanı istər Gürcüstan Daxilişlər Nazirliyinə məxsus akademiyada, istər David Armaşevili adına Milli Müdafiə Akademiyasında və digər Milli Müdafiə Akademiyasında güzəşli deməli qəbul həyata keçirilərkən, yəni 1+4 sistemi üzrə qəbul olunan milli azlıqların məktəblərini qutaran məzunların qəbulu tam mənada yox dərəcəsindədir. Amma Gürcüstan ali məktəblərinə və universitetlərinə 2010-cu ildən bəri güzəşli 1+4 proqramı üzrə qəbul olunan deməli orta məktəb məzunlarının milli azlıqlar nəzərdə tutulur. Ali məktəblərə və universitetlərə qəbul olunmalarının statistikası deməli aşağıdakı kimidir. 2010-cu ildə deməli 247 nəfər qəbul olmuşdu Gürcüstan üzrə milli azlıqların orta məktəbə qutaran məzunlarının abituriyent titulu alması 247 olmuşdur. Həmçinin 2011-ci ildə 430, 2012-ci ildə 589, 2013-cü ildə 890, 2014-cü ildə 673 və 2015-ci ildə 741 olmuşdur. Bu minvalla son 5 ildə, yəni son 5 ilin 2010-2015-ci ilin statistikasında deməli milli azlıqların orta məktəb məzunlarının ali məktəblərə və universitetlərə qəbulu 3570 nəfər olmuşdur ki, bütün bunlar milli azlıqlar üzrə göstərilən deməli rəqəmdir. Təbii ki, biz bunu əgər bu 3570-i son 5 ildə qəbul olan milli azlıqların əgər biz deməli erməni, Azərbaycan, Rus, elə də digər millətlər üzrə biz bölsək, təbii ki, yəni statistik məlumatı əldə etsək, biz burada görərik ki, milli azlıqların, o cümlədən Azərbaycanların, Gürcüstan Universitetlərində oxuyanlarının sayı azdır. Bir sıra deməli, ziyalı yoldaşlar bu və ya digər görüşlərdə, bu və ya digər deməli, çıxışlarında belə ifadə edirlər ki, Gürcüstan Universitetlərində Azərbaycan dilli məktəbləri, azərbaycanlıların oxuduqları uşaqların sayı hətta 3000-ə çatıbdır. Mən şəxsən bu ifadəyə, bu sözə, bu deyilən rəqəmə tam mənada öz etirazımı bildirirəm. Ona görə ki, bu haqda artıq iş aparılır. Yəni 2005-ci ildə Gürcüstanda Milli İmtihan Mərkəzi yaradıldıqdan sonra və 2015-ci il arası son 10 ildə Gürcüstanda şəxsən milli azlıq hesab edilən biz azərbaycanlıların orta məktəb məzunlarının Gürcüstan Universitetlərində oxumasının yaxın vaxtlarda biz onu dəqiq
deməli, hətta ad və familiyası, atası, hətta hansı məktəbi qutarıbdır və neçənci ildə qəbul olubdur, hansı ixtisaslar üzrə qəbul zamanı dövlət dili, göz dilindən aldığı qiymət, elə də digər deməli, təbiət elmənin aldığı qiymətlərin bağlı, eyni zamanda həmçinin dövlət hesablamı və ya şəxsi özünün hesablamı təhsil aldığının araşdırılması aparır və biz o vaxtda, yaxın gələcəkdə biz o məsələni yekunlaşdırıb sizləri nəzərinə çatdıracaq. Belə işlə, hörmətli teleinternet dinləyiciləri, sizə deməli, Gürcüstan dövlətinin baş nazir yanında baş nazir yanında fəaliyyət göstərən aparatın rəhbəri Tinatin Qogelyanın keçirdiyi müşavirənin ümumi məğzini, ümumi deməli, ifadələri biz sizə çatdırdıq. İndi biz sizinlə bir balaca bu mövzu ətrafında bir haşiyə çıxaq. Əlbəttə, bundan aydın olur ki, dövlət proqram qəbul edibdir və bu proqram əsasında milli azlıqların inkişafına qayğı göstərir. Belə deyək. Amma bu qayğının yerlərdə necə həyata keçirilməsi necə özünü göstərir? Bu işin, bu məsələnin obyektiv, subyektiv tərəfləri var. Təbii, bu danışdığımız, bu göstərilən rəqəmlər, bu çıxışlar, bu faktlar bunun real tərəfidir bu günləri. Amma bunun qeyri-real tərəfinə yanaşdıqda, yerlərdə praktik olaraq yanaşdıqda biz bu məsələləri araşdıranda görürük ki, heç də belə deyil. Gəlin, iki sahəyə bir fikir verək. Birincisi, dövlət dili bilməlisən və dövlət qurumlarında çalışmalısın ifadəsini gürcü dövlətçiliyində milli azlıqlarla bağlı qarşıya qoyduğu məsələnin necə yerinə yetirilməsinə nəzər yetirək. Qısaca bir səyahət eləyək. Belə ki, ölkəmizdə aparılan müşahidələr göstərir ki, Azərbaycanlılar yaşayan məkanda, bütün kəndlərdə və müəyyən qəsəbələrdə çoxlu sayda, hətta biz bu məsələni lazım gələrsə, yaxın gələcəkdə, hansı kətdə nə qədər göz dilli, təmiz bilən və ziyalı diplomu olan, təcrübəsi olan, ziyalı yoldaşların olduğunu bizi sizin nəzərinizə çatdıra bilirik. Yəni bizim yerlərdə sayda kifayət qədər dövlət dilini bilən ixtisaslı ziyalılarımız mövcuddur və bunların əksəriyyəti iş axtarır, iş gözləyir, iş gözləyir. Həmçinin bu sahə, bu məsələ dövlət dili gürcü dilidir və ölkədə yaşayan əhali öz dili ilə yanaşır, həm də dövlət dili bilməlidir. Bu aksiomadır, bu qəbul edilmiş bir formuladır. Bunu dövlət öz konstitusiyasında bunu belə qəbul etdi və başqa ölkələrdə biz nəzər saldıqda görürük ki, başqa ölkələrdə o yaşayan millətləri də onlar yaşadığı ölkənin dilini də bilməli, bilir və çalışır, eyni zamanda özünün milli dəyəri olan milli mənəvi dilini də daimi inkişaf etdirir. Amma bizim ölkədə, Gürcüstanda dövlət dili bil, sən vəzifə və müəyyən dövlət qulluğunda işləyə bilərsən termini özünü doğrultmur. Yəni bizim dediyim kimi çoxlu sayda ixtisasçı, ziyalı, savadlı kadrlarımız mövcuddur, təcrübəyə malik olanlardır. Lakin onların iş yeri və işə götürmək məsələsi müşkül məsələdir. Bax, elə bayaqları biz qeyd etdik ki, dövlət Gürcüstan Daxili İşlər Nazirliyində çalışan Azərbaycanlıların sayı yox, ümumi, məsələ ki, milli azlıqların sayı bu qədərdir. Mən bu yaxınlarda bir faktı mən real olaraq deyirəm ki, Qardvan rayonunun Axtələ kəndinin sakini olan polis sistemində çalışan bir nəfər yoldaş 9 ildir, deməli, polis sistemində Qardvan rayonu ayrı-ayrı kəndlərində saha müvəkkili kimi çalışır. Və bu yaxınlarda o artıq mayor rütbəsi aldığı bir momentdə 2 ay qalmış, onu polis idarəsinin rəisi çağırıb ona şifahi olaraq bildirib ki, sən keçən seçkilərdə 5 nömrə, yəni Milli Hərəkət Partiyasına mövqeyində olmuşsan, ona görə də sən ərizəni yaz, işdən çıx. Həmin vətəndaş heç tərəddüd etmədən də rəisinin buna etdiyi bu münasibətin qarşısında, məcburiyyət qarşısında qalaraq ərizəsini yazmış və işdən azad olmuşdur. Bu yoldaş ziyalıdır, polis sahəsində akademiyanı qutarıbdır və polis sahəsində 9 il stajdan malik olan, yəni artıq mayor rütbəsi almaq imkanına, nail olmağa az bir müddət qalmış vaxtda onun rəisi ona belə bir müraciət etmiş və o işdən azad etmişdir.
Bax, bu vətəndaş gənc ziyalı, evli, uşağı olan bir gənc ailə, azərbaycanlı milli azlıq bugün əgər işdən azad olursa, qeyri-rəsmi və buna istinad onlara digər vətəndaşların bu və ya digər formada işdən uzaqlaşdırılırsa, onda dövlətin qəbul etdiyi milli azlıqla bağlı proqramın necə yetirilməsinin obyektiv subyektiv tərəfi praktik olaraq göz qarşısında olur. Yaxud da nəzər salaq təhsil sisteminə. Tinatin xanım vurğuluyor ki, 1 plus 4 sistemi üzrə milli azlıqların ali məktəblərə güzəşli qəbulunda indiyənə qədər son 5 ildə 2010-cu ildən 2015-ci il arası Daxilişlər Nazirliyi öhdəsində olan akademiyaya, elə də Milli Müdafiə Akademiyasına, digər akademiyalara bir nəfər olsun, milli azlıqlardan bir nəfər olsun qəbul olmuyubdur. Düzdür, qəbul aparılır, amma nəyə görə, niyə həmin sahəyə düşülmür? Bu, yazılmamış bir qanun kimi özünü göstərir həmişə. Yəni, əgər bu məzunlar təbiət elmlərini orta məktəbdə oxuyurlarsa, çalışırlarsa, onlar universitetə qəbul olurlarsa, deməli, akademiyada qəbul ola bilirlər. Hansı səbəb uzundan bu məsələ niyə, nədən ötəri qəbul olunmur? Dövlətin özü bu məsələ ilə ciddi maraqlanmır. Sadəcə olaraq, bir fakt kimi, sadəcə olaraq bir informasiya kimi özün hesabatında bildirir ki, qəbul olunmuqdur. Amma niyə olunmuqdur? Bunu araşdırıb, onun analitik analizini istər dövlətin özündə, istər də yerli deməli, orqanlarda lazım olan deməli, məsələdə bu məsələnin müzakirəsi və səbəbi araşdırılmaq. Yəni, buradan belə nəticə çıxır ki, ümumi nəticədə bizim milli azlıqlarla bağlı qəbulmuş proqram deməli, qanun çərçivəsində real mövcud olsa da, onun praktiki və əməli fəaliyyəti vəhdət təşkil etmir qanunla. Və QM kartının özündə, QM kartının özü milli azlıqların konflikt yaşadığı bölgələr Samxet, Cavaxetidən və Qaxetidən də heç də ərazisi də və əhalisi də az deyil. Yəni, son istatistikaya görə, deməli, Gürcüstanda yaşayan azərbaycanlıların sayı 230 min təşkil edir. 2014-cü ilin istatistikasına görə, son məlumata görə. Və necə olub bu ki, 230 min azərbaycanlı bir nəfər də olsun, 80 orta məktəbi olan, 120 məktəbdən 80 orta məktəbi məzundan biri həmin akademiyada da oxumur. Əgər oxumursa, dövlət narahatsa qəbul etdiyi proqramla bağlı, onda bu sahədə çalışan onların ekspertləri nə üçün bu məsələ ilə maraqlanmır? Və yaxud da nə üçün kəndlərdə deməli, layiqli dövlət dilində danışa bilən, savadı olan ziyalılarımız işsiz qalıbdır və yaxud da iş axtarır və ölkədən uzaqlaşdırılır və ölkədən məcburi çıxıb gedir. Bəli, Tənatin xanımın quberniya aparatlarını apardığı işçilərdən bağlı deməli, quberniya dairəsində şuranın yaradılması və dövlət qulluğunda işləyən milli azlıqlardan savaya digərlərinin ölkədə qalıb qalmaması, nə üçün uzaqlaşı və yaxud da nə ilə məşğul olmasını göstəriş verir. Amma nəyə görə onlar, necə olur onların taliyi, orta məktəb qutaran hər il minlərlə milli azlıqların uşaqları, deməli, bunun hamısı təbii ki, universitetlərə və ali məktəblərə qəbul olmur. Qalanlarının gənc kimi bunların deməli, yerlərdə işə düzəlməsi və yaxud da müəyyən onların gələcək həyatının düzgün qurulması, ölkədə gələcək hüquqi, demokratik dövlət qurulması üçün gənc nəslinin bazasının möhkəmləndirilməsində milli azlıqların gənclərinin taliyi çox ciddi xarakter daşıyır, çox ciddi məsuliyyətli məsələdir. Ona görə də dövlətimiz qəbul etdiyi proqrama istinad edərək bu məsələnin çox gözəl bir təşəbbüs kimi milli azlıqların yaşadığı bölgələrin qubernator dairəsində şuranın yaradılması, bu işlə məşğul olması məsələsi ürəyə çıxan məsələdir. Yaxşı olar ki, bu məsələ real yaxın gələcəkdə bu məsələ araşdırma aparılsın və digər ziyalıların da qüvvəsindən istifadə edərək tam mənada istatistika ortaya çıxarılsın və bunun səbəbləri düzgün gələcək ölkəmizin, vətənimizin inkişafı naminə həyata düzgün adımlarla yerinə qoyulsun və inkişaf etdirilsin. Sağ olun, növbəti görüşə qədər.